Bugün Elmiş bucağında biz uzaklara İspanya doğru gideceğiz. Bugünkü İspanya doğru. Ama tarihi dilinle, dövrün dilinle desek Endülüs'e veya Endülüs'e doğru gideceğiz. Orada hardasa 700 ildən artıq 800 ilə yaxın belə bir İslam dövlətləri olub, böyük bir tarixi mirası var. Çox cəhətli, çox ölçülü. Onları bir iki dəfəyə əhatə eləmək mümkün deyil. Ona görə biz bugün müəyyən mənada məsələnin çərçivələri üzərində, tarixi çərçivələri üzərində duracağıq ki, sonralar onun üzərində biz söhbətimizi qura bilək. Bilirsiniz ki, İslam dünyası Ərəb yarımadasında başladı. Məkkə, Mədinə ki, şəhər ətrafında. Ərəblər o zaman digər xalqlar kimi bir-birinlə vuruşurdular. Yəni, biri, bir tayfa o birinə hücum edirdi ki, onun heyvanları ələ keçirsin. Buna raziyə deyirdilər ərəb dilində, hücum edib əldən almaq. Peyğəmbər gəlib fəaliyyətə başlayandan sonra o ərəblərin bu enerjisini ərəb olmayanlar üzərinə və daha geniş desək bir az sonra müsəlman olmayanlar üzərinə yönəltdi. Ərəb enerjisinin bu qədər parlaması və qısa zamanda böyük əraziləri fəth etməsinin psixoloji tərəfi budur. Yəni onlar bir-birindən vuruşmağa, qarət eləməyə, hücum eləməyə öyrənmişlər, onları birləşdirib o hücumları kənara doğru yönəltdi və cihad adı altında ki, yəni müsəlman olmayanlar var, əvvəlcə ərəb olmayanlar var. Şeydi, orada biz onları və onları biz dinə imana gətirək, onlara haqqın yolunu göstərək və bu cür ərəb yarımadasından çıxıb qısa bir vaxtda oturmuş İran, belə deyək ki, imperiyasını çöktürdülər və İranın çökməsinlə onlar şərqə doğru irəlilərdilər. O ikinci rəng, Türkdən sonra gələn rəng sonrakı dövrdür. Deməli, Suriya ələ keçirildi, şərq ələ keçirildi və Afrika tərəfə üst tutdu ərəblər. İlk Misir ələ keçirildi. Misirdən sonra Afrikanın şimalında davam eləmək. Çünki cənublar daha çox səhralar idi, maraq döyüldü. Amma Afrikanın şimalınla mədəniyyət olan bir yerlər idi. Çünki bunlar qədim Roma İmperiyasının, ondan sonra Bizans İmperiyasının torpaqları idi. Oranla irəlləmək, o irəlləmək o qədər də asan olmadı. Və hardasa bir 30 il lazım gəldi ki, gedib İndiki Tunisə çatsınlar. O Tunisin o vaxt adı İfriqiyyə idi. Afrika sözü oradandır. Müsəlmanlar da İfriqiyyə, yəni Tunis. Ondan sonra digər tərəfə, yəni indiki gördüyümüz Əlcəzair və o tərəfə, Mərakeş tərəfə, burada da çox böyük müqavimətə rast gəldilər. Çünki bərbərlər idi burada. Döyüşkən köçəri, ərəbləri gözləri kimi döyüşkən köçəri öz dilləri olan bir tayfa. 700-ci illərdə, yəni 700-cü ildən 710 arasında o 10 illik bir dövrdə Mərakeşi və ümumiyyətlə Afrika sahilləri, Atlantik okeanının Afrika sahillərini bir az da cənubə indilər, imkan dairəsində nə qədər vardırsa maraqlı yerlər tutuldu. Misirdən o tərəfə Məğrib deyirlər, yəni qərb ölkələri. Hardasa bir 60-70 il ərzində, 60-70 il ərzində bütün Məğrib fəth olundu. Bu fəth olunandan sonra yenə fəthin sonu yoxdur, davam eləmək lazımdır. Çünki bu bir var dövlət gətirir, bir zənginlik gətirir, ordunu saxlamaq üçün pul verir, maraq verir. Para getmək lazımdır. İki yol qalır, cənuba doğru getmək Afrikaya, şimala doğru getmək. Cənubda səhralardır, şimalda boğazdır, dənizdir. Cənubda maraqlı bir şey görmədilər. Amma şimaldan xəbərlər gəlirdi. Nə cür gəlirdi şimaldan xəbərlər? İberiya yarımadası, yəni indiki İspaniya İberiya yarımadasıdır. O zamanlar nə idi İspaniyada, kimlər idi hakimiyyətdə?
o zamanlar Qot tayfaları ki var idi, hansı ki Roma imperiyasının dağılma ərəfəsində 4-cü əsrin axırları, bütün 5-ci əsrdə, sonra 6-cı əsrdə bütün Avropaya yayılmışdılar German əsrli Qot tayfaları. Şərqdə olanlara Ostqot, qərbdə olanlara Vestqot deyirdi. Həmin o Vestqotlar saldığı məskənlərdən biri İberiya yarımadadır. İberiya yarımadasını onlar tutdular. Orada yerli cəmaat da var idi. Yerli cəmaat katolikləri idi. Bunlar da gəldilər, xristiyan oldular. Bir qədər sonra bunlar da katolikliyi qəbul etdilər. Yəni dini baxımından, xristiyan dini və onun qolu baxımından vahidləşdilər. Və onların arasında dediyim kimi qotlar hökmdarlar, yerli əhali, hansı ki sonralar Roman İspan belə deyək ki, xalqının proto İspan belə deyək. Latın dilinin müəyyən bir qolunda danışanlar və orada yəhudilər də var. Yəhudilər həm Afrikanın şimalında məskən salmışlar, həm yəhudilər İberiya yarımadasında qotların hökumətində. Və o iki tərəfdəki əlaqəni, o cümlədən ticarət əlaqəsini saxlayanlar yəhudilər idi. Oradan xəbərlər də yəhudilər, orada var yəhudilər, burada var. Onlar xəbər gətirirlər ki, onlarda nə var, nələr var, nə zənginliklər var. Və ərəblərin ora getmək həvəsi artdı. 710-cu ildə Tarif adında bir şəxs, 400 adamla cəmi götürüb, Tarif adında bir şəxs boğazı keçdi o tərəfə, dar boğazı hansı ki, indiki İspaniya ilə Afrika arasındadır və orada bir məskən saldı. Həmən indi o Tarif dağı var orada, həmin o adamın adımla. Kiçik bir dəstə idi. Bu kiçik dəstə də bir xəbər gətirdi ki, vəziyyət orada necədir. Və 711-ci ildə bərbər sərkərdə Tariq İbn Ziyad təqribən 7000-lik bu ordunun sayı haqqında mübahisələr var, amma tarixçilər bunun üzərində durublar ki, 7000 ətrafında bir ordu ilə boğazı keçdi. Hansı boğazı? İndi onun adı hansı ki, Cəbəllü Tariqdir. Həmin Tariqin adındandır. Cəbəl dağ deməkdir. Yəni, Tariq dağları. Hansı ki, ingilisində Gibraltar şəklinə və Avropa dillərində o şəklə gəlib çıxdı. Onun həmin Cəbəllü Tariqin müəyyən, belə deyək ki, latınlaşmış forması. Və Tariq o ordu ilə irəliləməyə başladı. O zaman orada Qot hökmdarı Roderik idi və o cənuba hərəkət eləməyə başladı öz ordusundan, Toledo-dan. Toledo paytaxt idi. Toledo-dan cənuba sahillərə doğru hərəkət elədi. Tariqlə vuruşmada Tariq tam məğlub etdi, ordu tam məhv edildi. Roderik də yəqin ki, məhv oldu. Dəqiq onun başına nə iş gəldiyi bilmir, amma ondan xəbər ətər olmadı. Güman olunur ki, o öldürüldü. Və çox qısa bir zamanda Tariq o ordusunla böyük bir hissəni fəth etdi, Kordobanı. Sevilla yazılıbdır, bunun adı qədimdə olub Hispalis. Atın da, Hispalis. Ərəblərdə P yoxdur, ona görə İşbiliyə deyiblər. İşbiliyədən Sevilla alır. Yəni, Sevilla sözü ərəblərin İşbiliyə sözüdür. Onu aldılar və gedib Toledo tərəfə doğru getirdi. Tulaytula deyirlər ərəblər Toledo. Tulaytula. Bu zaman Məğrib hökmdarı, Ərəb hökmdarı Musa ibn Nüseyr idi. Musa ibn Nüseyr məşhur bir şəxs idi. Tarix onun bir sərkərdəsidir. Sanki bu tarixin xəbərlər gəldi ki, tarix böyük-böyük torpaqlardır. Bunun bu şöhrəti, bu da bir qısqançılıq əmələ gəldi. Özü ordu ilə 712-ci ilin yayında ordu ilə boğazı keçdi, daxil oldu İberiyaya. O, daha çox yarımadanın şərq tərəflərindən hərəkət elədi və sonda Saragossa deyirlər ərəblər. Görürsün ki, İspaniyanın tam o indiki Barselonanın da xeyli şimalda, o tərəfdə Pireney dağlarına yaxın oranı tutdu
o dövrdə orana, oraya doğru getdi. Tarix isə indiki Portugis tərəfə getdi. O tərəflərdir. Sonra onlar 713-cü ildə Toledo yaxınlığında görüşdülər ikisi. Və bir yerdə ordular İberiya yarımadasını tutdular. Tamam tutmadılar. Yarımadanın şimal hissəsi qaldı. Bir az sonra hətta o şimal hissə bir az cənuba doğru indi. Ərəblərin, ərəb bərbər belə deyək ki, gücünün ən yax güclü vaxtlarında bir az sonralar olacaq bu 9-cu əsrdə, 10-cu əsrdə sonralar da olacaq, bir 3 dəfə olacaq. Yenə də onların gücü çatsa da oranı fəth eləmədilər. Fəth eləməməyinin səbəbi belə izah olunur ki, o yerlər onlar üçün maraqlı deyildi. Yəni, soyuq dağlar, onlar orada gedib yaşamaq üçün düşünmürdülər və ona görə onlar üçün kifayət idi ki, onların gücü azdır, onlardan müəyyən bir başqaraç alacaqlar, onlar bunlara, belə deyək ki, böyüklüyünü qəbul edəcək yetərdir. Böyük tarixçilərin oturduğu deyir, bu deyir, ərəb bərbərlərin böyük səhvi idi. Gərək güclü vaxtlarında bütün tutuldu üçün sonra rekonkista deyilən şey, hansı ki, təzədən o xristiyanlar güclənəcəklər, geri gəlib onları tutmaqla, onda onun şansı aradan çıxacaqdır. Tamam ərəb-bərbər dövlətinə çevirəcəkdir. Bu doğrudur, doğru deyil, bunu deyəmməlik. Yəni, amma bu Toynbinin öz müşahidəsi idi. Və şimalda qalan xalqlar da, onlar da sadə deyildi, döyüşkən idilər. Döyüşkən idilər və xristiyanlığı müdafiə etmək istəyənlər idilər. Ərəblər Pireney dağlarını keçib Franklara doğru hücum eləməyə başladılar, yəni indiki Fransaya. Franklara. Norman vilayətini tutdular, yəni Pireney dağlarının üstündə olan Fransanın cənubu olan vilayəti tutdular. Çox saxlaya bilmədilər. Amma bir neçə dəfə Fransanın daxilinə reydlər elədilər, Parisə yaxınlaşana qədər. Bir neçə reydlər elədilər. Onlardan ən məşhuru 732-ci ildə bir ərəb-bərbər qüvvələri, çox da böyük olmayan bir qüvvə, Poitiers və Tur, bu iki şəhərdir. Bəzi tarixçilər buna Poitiers savaşı, bəziləri Tur savaşı deyirlər, amma nə Poitiersdir, nə Tur, bu ikisinin arasında olan ovalıqda. Gedib orada məskən saldılar və Franklar güclərini topladılar. Charles Martel onların Frankların sərkərdəsi ordusundan gəldi. Orada ərəblər məğlub oldu. Məğlub oldu, amma çox qırılmadılar. Nə mənada? Bir döyüş oldu. Bunlar müəyyən itki verdilər, müəyyən itki də Franklar tərəfindən verdilər. Sonra səhər açıldı, gördülər ki, ərəblər gediblər. Yəni, böyük döyüş, böyük savaş, böyük qırğın olmadı. Ərəb sərnaməçiləri ya bu savaşın adını çəkmirlər heç, əvvəlki dövrlərdə heç kim çəkmirlər. Sonra gələn tarixçilər artıq 15-ci əsr, 16-cı əsr, onlar qısaca belə bir sahəcədiləri, bir reyddi, getdilər, geri qaydırlar. Xristiyan tarixçiləri bu savaşa çox böyük fikir verirlər. Gibbon, məşhur Gibbon, tarixin dönüş nöqtəsi adlandırır bunu, bu Poitiers-Tur savaşını. Deyir ki, əgər burada xristiyanlar uduzsuydular, ərəblər, müsəlmanlar qalib gəlsəydilər, biz Şotlandiya yaylalarında və Polşada ancaq müsəlmanları görəcəkdik bütün Avropada. Temzada müsəlman
gəmiləri üzəcəkdi, hərbi müşayiətə ehtiyac olmadan, çünki oralar onların olacaqdı. Oxford məktəblərində Quran oxuyub və vəhiyin həqiqiliyi haqqında müzakirələr aparacaqdılar. Düşünürəm ki, və mən tək deyiləm bunu düşünməyə ki, çox böyük şirtmə var. Heç İspaniyanın özünü müsəlmanlar sonra özdən saxlaya bilmədilər. Və o müəyyən müsəlmanlar sonra da reydlər elədilər. Amma o qədər irəli getməyə güc çatmadı. Bir var reyd, bir var əldə saxlamaq. Heç gördü ki, Pireney yarımadasının özünü tamam bunlar hamısını əldə saxlaya bilmədilər. Və beləliklə, bir burada xəritədə yazılıb ki, Kordoba yaxud Qortuba xəlifəliyi hələ xəlifəlik deyil. Mən bunu deyəcəm, bu xəlifəlik deyil. Hələ ora gedənlər bir hökumdardırlar. Müsəlmanların bir qoludur və bir dədə xəlifə var, o da əməvilər otururlar Dəməşqdə. Yəni, bunlar girəndə 711-ci ildə, 10-11-ci ildə daxil olanda və 715 ətrafında buranı tutanda Əməvi xəlifəliyidir hakimiyyətlər və onlar Dəməşqdə, Şamda oturmuşdurlar. Muaviyyə. Və yaxşı bilirsiniz ki, 747-750 arası bir Abbasi inqilabı baş verdi. Əməvilərlə Abbasilər arasında savaş başladı. Abbasilər biraz Fars, İran belə deyək ki, yönümlüydülər. Oradan